UEFA Çempionlar Liqasının play-off mərhələsi ərəfəsində PSG-nin baş məşqçisi Luis Enrique diqqət çəkən və bir qədər də qorxulu açıqlama verib. Fransız nəhəngi Paris Saint-Germainin baş məşqçisi Avropanın ən güclü klubları ilə çarpışmaqdan artıq yorulduqlarını gizlətməyib. Enrique fanatları və rəqibləri üçün açıq mesaj verərək bildirib. Play-offa çıxmağın nə qədər çətin olduğunu ən yaxşı bilən komandalardan biriyik. Biz Monaco və Qarabağla oynamağa hazırıq. Açığı, fransızlara qarşı oynamaqdan bezmişik. Yaxşısı başqa ölkəyə yollanmaq və Qarabağla qarşılaşmaqdır. Biz çətin səfər maçlarına öyrəşmişik. Bu açıqlama Azərbaycan futbol ictimaiyyətində böyük maraq və eyni zamanda biraz da qorxu yaradıb. Çünki Qarabağ kimi ölkə çempionuna qarşı PSG-nin açıq seçimi qarşıdakı qarşılaşmanın nə qədər çətin və dramatik olacağını göstərir. Xatırladaq ki, Qarabağın play-offdakı digər potensial rəqibi İngiltərənin nəhəngi Newcastle-dır. UEFA Çempionlar Liqasının play-off mərhələsinin püşkü sabah keçiriləcək. Futbol dünyası isə Azərbaycan klubunun hansı nəhənglə üz-üzə gələcəyini həyəcanla gözləyir. Bu, həm Qarabağ üçün böyük şans, həm də potensial təhlükədir. PSG-nin baş məşqçisinin sözləri göstərir ki, qarşıdakı oyunlar yalnız statistik nəticələrdən ibarət olmayacaq, həm də psixoloji və fiziki sınaq olacaq. Sizcə, Qarabağ PSG qarşısında müqavimət göstərə biləcək, yoxsa Newcastle-la oyun daha çətin olacaq?